Salam, dəyərli Üsün TV izləyiciləri, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayərdir. Trolların maması görsənmir, nəsə gözümə deyilmir. Həqiqətən də yoxsa Mehriban Əliyev ölüb. Çünki belə məlum olur ki, bilirsiniz ki, İlham Əliyev Balakənə, İsmailiyə səfəri zamanı Mehriban Əliyeva da oralarda yox idi. Mehriban Əliyeva ilə bunlar şəhid ailələrinə, Qarabağ qazilərinə maşın hədiyə ediyəndə, mənzil hədiyə ediyəndə güya bir Mehriban Əliyeva çıxartdılar ortaya. Bəli. Biz də onu ifşa elədik ki, bu Mehriban Əliyeva deyil. Yəni, bunu biz yemədik. İndi də həmən o Mehriban Əliyeva yoxdur. Bəs hardadır Mehriban Əliyeva? Olmaya Heydər Əliyev Gorbagorun aqibətini yaşayır. Bəlkə də İlham Əliyev onu xalacenikdə saxlayır. Amma hələ də xalqa bir məlumat verilmir bu haqda. Bəs trollar, mamanız ortalıqda yoxdur. Niyə görə narahat olmursunuz? Bəlkə mamanızı xalacenikdən gedib çıxardıb xalqa təqdim eləyəsiniz ki, həqiqətən də Mehriban Əliyeva ölüb. Ya da sağdırsa, niyə ortalıqda yoxdur? Niyə qaçıb, gizlənib? Haradadır Mehriban Əliyeva? Hələ də mən malı qalır insanlara. Və mən çox mesajlar alıram. Bu Mehriban Əliyeva yaman yağlı tiki olub, düşüb ortaya. Doğrudan da maraqlıdır. Niyə görə Mehriban Əliyeva ortalıqda yoxdur? Hardadır Xudayar Zəhirmarov, Mehriban Əliyeva? Niyə çıxartmırsınız onu ortaya?